Gəl yaxınlaş Elza. Əvvəla hamını salamlayıram. Deməli gördüyünüz kimi Ford Fusion'dur, 1.5 motor. Əmimiz Şəki şəhərindən yaxınlaşıb yanımıza. Karobkanın dvayno detalında problem var idi. Publiki açılıb sökülüb içi təmir olundu, Ferdosu yeniləndi. Orijinal filtrdən əvəz olunur. Gördüyünüz kimi motoqrafın orijinal filtri ilə və Petro Kanada yağı ilə əvəz olunacaq. Karobka tam qaydada sökülüb. Bütün detallar səliqəli şəkildə inşallah yerinə yığılacaq və əmmizə qarantidə verəcək. İnşallah əmi xoş gəlibsən. Allah sənə bizi sahib gəlibsən. Əmi özdə neçə dənə yeri araşdıraraq. Neçə dənə yer araşdırmısan əmi? 4. 4 dənə, 5 dənə, 2 ay ərzində 4-5 dənə yer araşdıraraq axırda qərar tutdu ki, mən sizdə karobkan yağını dəyişdirəcəm. Gəldi, biz də hörmətlə, izzətlə, canla, başla qarşılamışıq. Hörmətlə, izzətlə də yola salacağıq. Həmişə də qulluğuzduyuq əmi. Xeyirli uğurlu olsun.